Salam, hörmətli tamaşaçılar. ASTV Xəbərin növbəti buraxılışı efirdədir. Studiyada Kazım Quliyev də əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyevin Türkiyə səfəri başa çatdı. Ermənistan vətəndaşı Şuşa şəhərinin Daşaltı kəndinin yaxınlığında xidmət aparan Azərbaycan və Rusiya hərbi qulluqçularına qumbara atdı. Baş prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yaydı. Paytaxtda yeni velosiped yolları qurulur. Bulvar ərazisini əhatə edən uzunluğu 7,5 km olan velosiped yolunun qurulması artıq başlanıb. Prezident İlham Əliyevin Türkiyə Respublikasına səfəri bugün başa çatıb. İstanbulun Atatürk Havalimanında Azərbaycan Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası öz fəaliyyətində yeni dövrə qədəm qoyur. Türk dövlətlərinin böyük bir hissəsini sıralarında birləşdirən şura artıq təşkilat statusunu almaqdadır. Bundan sonra Türk Şurasının Türk Dövlətləri Təşkilatı adlandırılması nəzərdə tutulur. Dünya siyasətində əsas söz sahiblərindən birinə çevrilən Türk dövlətlərinin də belə bir təşkilatlanmış mexanizm çərçivəsində birləşməsi əslində zamanın tələbidir. Türkiyənin İstanbul şəhərində keçirilən Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 8-ci zirvə görüşü üzv dövlətlərin tarixinə əlamətdar hadisə kimi yazılacaq. Qurumun sıralarının genişlənərək 4-dən 7-yə çatması, habelə 30-a qədər dövlətin təşkilatla əməkdaşlığa maraq göstərməsi, Türk Dövlətləri Təşkilatına çevrilən ittifaqın tezliklə beynəlxalq münasibətlərin əsas aktorlarından biri olacağından xəbər verir. Sammitdə çıxış edən Prezident İlham Əliyevin nitqindən də aydın oldu ki, Türk dövlətləri arasındakı birliyin nikbin gələcəyi var. Bu gələcək üçün əsas zəmin ortaq köklərimiz, dilimiz, dinimiz və ortaq maraqlarımızdır. Əminəm ki, Türk Dövlətləri Təşkilatının təkcə ölkələrimiz, xalqlarımız üçün deyil, dünya üçün önəmi bundan sonra da artacaq. Çünki bizim iş birliyimiz səmimidir. Biz hamımız qardaşıq, bir-birimizə qardaş deyirik. Biz hamımız gələnəksəl, ənənəvi dəyərlər üzərində ölkələrimizi inkişaf etdiririk. Bizim xalqlarımız arasındakı birlik, qardaşlıq gündən günə möhkəmlənir və biz bugün böyük coğrafiyanı əhatə edirik. Böyük iqtisadi, siyasi, hərbi gücü özüm bu coğrafiyada ehtiva edirik. Bəli, Türk Dilli Dövlətlər İstanbul şəhərində əməkdaşlıq və tərəfdaşlıq münasibətlərinin yeni səhifəsini yazdılar. Bundan sonra Türk ölkələri daha sıx əlaqələrə sahib olacaq və beynəlxalq arenada təşkilatlanmış şəkildə çıxış edəcəklər. Zirvə görüşünün nəticəsi olaraq imzalanmış Türk Şurasının adının Türk Dövlətləri Təşkilatına dəyişdirilməsi, Türkmənistana müşahidəçi statusunun verilməsi, Azərbaycan Prezidentinin Türk dünyasının ali ordeni ilə təltif edilməsi, Türk Şurası 8-ci zirvə görüşünün bəyannaməsi, Türk dünyasına baxış 2040 sənədinin qəbulu ilə bağlı qərar, Türk Dövlətləri Təşkilatında müşahidəçi status haqqında qaydalara dair qərar, Türk Dövlətləri Təşkilatında tərəfdaşlıq statusunun təsis edilməsi haqqında qərar və bir sıra digər sənədlər qurumun təşkilatlanması və beynəlxalq proseslərdə aktiv rol almasını təmin edəcək. Şübhəsiz, İstanbul zirvəsinin ən önəmli məqamlarından biri Prezident İlham Əliyevə Türk dünyasının ali ordeninin təqdim edilməsi oldu. Bu mükafat Azərbaycan xalqının şərəksiz liderinə, onun 44 günlük müharibədə qazandığı şanlı zəfərə, prezidentin beynəlxalq nüfuzuna, qlobal həmrəylik təşəbbüslərinə, regionda yeni reallıqlar yaratmaq bacarığına verilən dəyərdir. Bu ordenlə Türk ölkələrinin rəhbərləri İlham Əliyevin şəxsiyyətinə hörmətlə yanaşdıqlarını, Azərbaycanın dövlət başçısını Türk dünyasının liderlərindən biri kimi qiymətləndirdiklərini açıq şəkildə bəyan edir. Həm cənab prezidentin bu dövrdə Türk Şurasına sədrliyinə də qiymətli və eyni zamanda Azərbaycanın onun rəhbərliyi altında 2-ci Qarabağ müharibədə parlaq qələbə qazanmağıdır. Azərbaycan bu müharibədə təkcə bizim
milletimiz için, dövlətimiz için yox, bütün Türk dünyası için başucalığı getirdi kahraman Azerbaycan ordusu ve onun baş komandanı. İstanbul samitinin tarixi mahiyyətinə 8-ci zirvə görüşünün yekununda yayılan bəyannamədə də toxunulur. Sənəddə Azərbaycanın 44 günlük müharibədəki qələbəsi və Qarabağ torpaqlarının işğaldan azad edilməsi münasibətilə təbrik edilir. Ölkələrin suverenliyi və ərazi bütövlüyünə hürmət əsasında Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasına dəstək ifadə olunur. Üzv və müşahidəçi dövlətlərin işğaldan azad olunmuş ərazilərin bərpası və inkişafına tövbə verməyə hazır olduqları bəyan edilir. Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsi alqışlanır. Bəyannamədə Azərbaycanın qoşulmama hərəkatına sədirliyi müddətində əldə edilən uğurlar da əksini tapır və bu istiqamətdə qazanılan nailiyyətlərdən məmnunluq ifadə olunur. Bu görüş Türk dünyasının və Avrasiyanın gələcək coğrafiyasını müəyyənləşdirir. Orada Çin, yuxarıda deməli Rusiya, güneydə İran və başqa dövlətlər. Daimi bu Türk dünyasının hesabına yemləniblər, bizim hesabımıza böyüyüblər, indi nihayet bunun karşısı alınacaq. Hazırda Türk Şurasında üzv dövlətlər bir çox istiqamətlər üzrə sıx təmaslar qurublar. 8-ci zirvə görüşündə çıxış edən Türkiyə Prezidenti Recep Tayyip Erdoğan bildirdi ki, üzv ölkələr arasında ticarət dövriyyəsi 21 milyard dollara çatır. Bundan başqa, nəqliyyat sahəsi tərəfdaş dövlətlər üçün əsas əməkdaşlıq istiqamətlərindən biri olaraq qalır. Cənubi Qafqazda formalaşan yeni reallıqlardan sonra nəqliyyat kommunikasiya sferası daha cəlb edici sahəyə çevrilir. Xüsusilə Zəngəzur dəhlizinin açılması Türk birliyinə aparan həlledici həlqələrdən biri olacaq. Türkiyə liderinin yaxın gələcəkdə Şimali Kipr Türk Cumhuriyyətinin də təşkilata qoşulma perspektivləri barədə nikbin açıqlaması, üstəlik müşahidəçi və tərəfdaş statusunda çıxış etmək istəyən ölkələrin sayı çoxluğu yeni təşkilatın qlobal səhnədə tezliklə öz layiqli yerini alacağına şübhə yeri qoymur. Malik Həsənov, Samir Oruç, Xəbərlər. Prezident İlham Əliyevə Türk dünyasının Ali Ordeninin təqdim edilməsi xarici medianın diqqətindədir. Moldova, Qırğızistan, Rumıniya, Misirin nüfuzlu xəbər portallarında yayımlanan məlumatlarda vurğulanıb ki, Ali Orden Türk Dilli Dövlətlərinə Əməkdaşlıq Şurasının 8-ci zirvə görüşündə təqdim olunub. Diqqətə çatdırılıb ki, Azərbaycanın ərazi bütövlüyünün bərpasını təmin edərək Türk birliyinə mühüm töhfə verən və bölgədə davamlı sülh və sabitliyin əldə olunmasına yol açan tarixi qələbəyə görə Dövlət Başçıları Şurası Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın təklifi ilə Prezident İlham Əliyevin Türk dünyasının Ali Ordeni ilə təltif olunması haqqında qərar qəbul edib. Vurğulanır ki, Azərbaycanın ərazi bütövlüyünü yenidən təmin etməsi Türk dünyasının birliyini və bərabərliyini genişləndirib. İstanbul'da keçirilən 1-ci Korkut Ata Türk Dünyası Beynəlxalq Film Festivalı çərçivəsində Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan və Qırğızistan mədəniyyət nazirləri birgə bəyanat imzalayıb. Bəyanatda Korkut Ata Türk Dünyası Film Festivalının gələcəkdə davamlı olaraq keçirilməsi, sözü gedən Türk dövlətləri arasında kino sayəsində əməkdaşlığın inkişaf etdirilməsi əksini tapıb. Həmçinin kino sənayesinə dəstək göstərən birgə fondun yaradılması, müştərək filmlərin çəkilməsi, təhsil əlaqədə ortak layihələrin həyata keçirilməsi kimi bir sıra məsələlər qeyd olunub. Bakı Media Mərkəzi 8 ildir fəaliyyət göstərir və bu 8 ildə biz kommersiya fəaliyyəti ilə əlavə olaraq deməli, bədii filmlərə də önəm veririk və bir çox bədii filmlər hazırlamışıq. Yəni ona yaxın müxtəlif mövzularda Azərbaycan mədəniyyəti, tarixi, multikulturalizmi, Azərbaycan dəyərlərini beynəlxalq xarici ölkələrdə göstərən filmlər hazırlayıb ərsə gətirmişik. Qorqutada film festivalı Şuşada keçiriləndə orada da Bakı Media Mərkəzi həm yayımını təşkil edə bilər ən azından, amma mən çox istərəm ki, o vaxtda biz bir çox maraqlı yeni mövzularda filmlər ərsəyə gətirək və həmin o filmlərlə də festivala da qatılıb, festivalda da iştirak edək. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi erməni terrorçunun Azərbaycan və Rusiya hərbçilərinə partlayıcı atması ilə bağlı birgə məlumat yayıb. Məlumatda bildirilir, 13 noyabr 2021-ci il tarixdə saat 07:12-də Azərbaycanın Xankəndi şəhərindən Xankəndi-Laçın şosse yolu ilə
48M048R dövlət qeydiyyat nişanlı Mercedes-Benz markalı avtomobillə Laçın şəhəri istiqamətində hərəkətdə olan Ermənistan vətəndaşı 1975-ci il təvəllüdlü Norayar Mirzayan və digərləri cinayətkar birlik halında RQD-5 markalı əl qumbarası və digər odlu silah partlayıcı maddələr əldə edib, gəzdirmə ilə Azərbaycan ərazisində terror aktı törətməyə, habelə qəsdən adam öldürmək məqsədi ilə idarə etdiyi avtomobildən düşüb Şuşa şəhərinin Daşaltı kəndinin yaxınlığında xidmət aparan Azərbaycanın silahlı qüvvələrinin en sayılı hərbi hissəsinin və Rusiya sürhməramlı kontingentinin hərbi qulluqçularının həyatını təhlükəyə atmaqla əl qumbarasını onların istiqamətində atıb. Nəticədə müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Hafiz Nəsibova və digərlərinə cəmi 3 nəfərə müxtəlif dərəcəli bədən xəsarətləri yetirməklə milli düşmənçiliyi niyyəti ilə qəsdən öldürülmələrinə cəhd edib. Azərbaycan Baş Prokuroru tərəfindən fakta görə bir neçə maddə ilə cinayət işi başlamaqla istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırda iş üzrə intensiv istintaq əməliyyat tədbirləri aparılır. Hadisə ilə bağlı Azərbaycanın İnsan Hüquqları Müvəkkili Twitter səhifəsində paylaşım edib, paylaşımdan Butman erməni terrorçunun Şuşa yaxınlığında hərbçilərə partlayıcı atmasını pisləyib. Azərbaycan və Rusiya hərbçilərinə qumbara atmaqla cinayət törətmiş terrorçu Rusiya sülhməramlıları tərəfindən saxlanılıb. Cəzasızlıq mühitindən istifadə edərək, qanunsuz erməni silahlı dəstələrinin üzvü tərəfindən növbəti dəfə törədilmiş cinayət günahsız insanların qətlə yetirilməsinə, insan hüquq və azadlıqlarının kobud şəkildə pozulmasına və yeni münaqişə ocaqlarının yaranmasına səbəb olmaqdadır. İnsanların hüquq və azadlıqlarını və davamlı sülhün təmin olunmasına real təhlükə yaradan bu kimi əməlləri qətiyyətlə pisləyir. Cinayətkarın törətdiyi əmələ müvafiq olaraq cəzalandırılmasını tələb edirik, deyə məlumatda vurulanıb. Erməni terrorunu xarici ekspertlər, eləcə də rusiyalı politoloqlar da pisləyiblər. İkinci Qarabağ müharibəsinin başa çatmasının birinci il dönümü ilə əlaqədar ölkəmizə səfəri çərçivəsində hazırda Şuşada olan rusiyalı ekspertlər də bugünkü erməni terroruna öz münasibətlərini bildiriblər. İndi biz Şuşada olan əməkdaşımız Vəfa Ağabalayeva ilə canlı bağlantı yaradırıq. Onun müsahibi jurnalist, tanınmış hərbi ekspert İqor Karoçinkadır. Salam Vəfa, buyur, söz sizdədir. Bir daha salam, sizi və tamaşaçıları salamlayıram. Sizin də qeyd etdiyiniz kimi təəssüflər olsun ki, Qarabağ müharibəsi və münaqişəsi tarixə qovuşsa da erməni xisləti dəyişmir və terror aktları davam edir. Təəssüflər olsun ki, bizim bura çatmağımıza bir neçə dəqiqə qalmış. Azərbaycanlıların və Rusiya hərbçilərinin olduğu posta qumbara atıldı erməni terrorçusu tərəfindən və bugün də Rusiyadan olan bir qrup jurnalist, ekspertlər və millət vəkilləri Şuşadadılar və bir neçə saat bundan əvvəl konfrans başladı. Və bundan əvvəlki efirimizdə biz canlı bağlantı yaratmışdıq millət vəkili ilə. Hazırda isə yanımda hərbi jurnalist İqor Karoçinka var və o da konfransda məhz bu mövzuya toxundu. Onun da fikirlərini almaq istəyirik. Здравствуйте, добро пожаловать в Карабах. К сожалению, мы всегда говорили о террористическом акте армян, но, к сожалению, вот сегодня мы это увидели, и пару минут до того, как мы приехали в город Шушу, армянский террорист бросил взрывчатку пост, где находились русские и азербайджанские солдаты. И на конференции вы тоже затронули эту тему, и я бы хотела услышать ваше мнение об этом. Я полагаю, что сегодняшнее событие надо квалифицировать как террористический акт. Армянский террорист совершил террористическую атаку против азербайджанских военнослужащих и российских миротворцев. Трое человек, пока мы знаем, пострадало. Ведется расследование, но я могу еще раз сказать, что этот теракт одинаково затрагивал жизни, безопасность и статус как азербайджанских военнослужащих, так и российских миротворцев. Полагаю, что армянский террорист должен быть передан в руки азербайджанского правосудия, доставлен в Баку, и должно быть проведено тщательное всестороннее расследование, с какой целью этот террористический акт осуществлялся, кто его готовил, кто его финансировал и кто им управлял. И действительно, хочу сказать, сегодня в Шушу прибыла большая делегация. В составе этой делегации депутаты Государственной Думы России, депутаты азербайджанского парламента, российские общественные политические деятели, журналисты и представители также азербайджанских средств массовой информации.
Мы буквально проехали тот самый блокпост, против которого была совершена террористическая атака. Нельзя исключать, что это был и сигнал в наш адрес. Потому что о том, что мы будем проводить эту конференцию в Шуше, было объявлено заранее. Об этом было известно. Поэтому надо разбираться, не являлась ли это террористическая атака одновременно. И попыткой запугать российских, азербайджанских парламентариев, экспертов, журналистов, которые прибыли сюда в Шушу. На месте азербайджанских военных могли оказаться и мы. Если бы в тот момент мы проезжали, то, возможно, среди пострадавших были бы и члены нашей делегации. Спасибо, я переведу. Гонагым гайд этти ки, тәсіфлер олсун ки, бір неші дегі, Шушая чатма бір неші дегі қалмыш, хәмін әразия. Qumbara ateşi açıldı və həmin ərazidən biz də keçə bilərdik və bu həqiqətən də araşdırılmalıdır və bu bir mesaj da ola bilər. Çünki böyük bir qrup var burada, həm Rusiyadan olan jurnalistlər, ekspertlər, eyni zamanda millət vəkilləri var. Rusiya Dumasının millət vəkilləri də buradadır və ola bilər ki, bu mesaj olsun ki, ötürülsün ki, bax, bizim konferansın Şuşada keçirilməyimizdən bağlı əvvəlcədən məlumat ötürülmüşdü. Və təəssüflər olsun ki, orada həm Rusiyadan olan sülh məramlılar, həm Azərbaycan əskərləri ilki məlumata görə 3 nəfər xəsarət alıb və məhz onların yerində biz də ola bilərdik deyə qeyd etdi və bu mütləq şəkildə araşdırılmalıdır. Eyni zamanda o qeyd etdi ki, bu məsələnin üzərində dayanılmalıdır ki, o terrorist Bakıya aparılsın və Azərbaycan dövlətinə təhvil verilsin və araşdırılsın, sual ünvanlansın ki, bu kim tərəfindən maliyyələşdirilib, məqsəd nə idi və ümumiyyətlə bundan sonra nə planlaşdırırlar ki, bəs bizim bura gəldiyimiz Ərəfədə qorxutmaq məqsədi ilə də ola bilər ki, məhz o qumbara ora atıldı. У меня ещё один вопрос. Вот цель конференции и какие темы мы сегодня затрагиваем в конференции? Главная цель конференции – поиск путей установления прочного мира, безопасности в регионе. И сегодня идет такой, я бы сказал, мозговой штурм. Здесь собрались лучшие интеллектуалы Азербайджана и России. И мы совместным поиском пытаемся определить и понять пути движения вперед для того, чтобы в регионе был безусловный мир. Я думаю, главным условием мира, все мы здесь едины, в том, что необходим вывод всех незаконных армянских вооруженных формирований с территории Карабаха. Потому что сегодня это как раковая опухоль. Спасибо большое. О, говорит, таким моим суалом оно, Игорь Хороченко, олды ки, конференсин мэксэді нэдэн ибаретті. Гонағым сэ говорит, таки, Шушада кечерлен конференсин, мэс Русиядан олан вэ Азербайджаннан олан, хэм депутатларын, хэм журналистлерин, хэм умметлэ экспертлерин бир арая топлашмасынын мэксэді онан ибаретті ки, Карабах регионда сүлхін гүчлендірілмэсі вэ умметлэ бу истигаметті атлачақ ішлерін фікір мүбадилэсі апарылып. Хэлэлі чатыражағым информация бунлардан ибарет. Konferansı hələ də davam edir. İnformasiya yeniləndiyi üçün mütləq şəkildə informasiya verməyə çalışacağım. Buyur, söz yenidən sizdədir. Çox sağ ol, Vəfa, ətraflı məlumat üçün. İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatlarının aşkar edilməsi məqsədi ilə profilaktiki tədbirlər davam etdirilir. Zəngilan rayon polis şöbəsinin əməkdaşları rayonun Ağakişilər kəndi ərazisində keçirdikləri növbəti nəzarət profilaktiki tədbirlər nəticəsində meşəli ərazidə düşmənin atıb qaçdığı xeyli silah sursat aşkar ediblər. Polis əməkdaşları 3 avtomat, 1 pulemyot, 89 qumbara və alışdırıcıları, 42 qumbara atan mərmisi, 11 qrat mərmisi, 16 daraq, 10 mindən artıq müxtəlif çaplı güllələr və digər döyüş sursatları götürərək aidiyyatı üzrə təhvil veriblər. Azərbaycan və UNESCO arasında mədəniyyət sahəsində sıx əməkdaşlıq mövcuddur. Qurumun baş konferansı çərçivəsində Azərbaycan Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov və UNESCO baş direktorunun mədəniyyət işləri üzrə müavini Ernesto Attona ilə görüşdə bu fikir səsləndirilib. Azərbaycanın silahlı münaqişələr zamanı mədəni mülkiyyətin qorunması üzrə hökumətlərarası komitəyə namizədliyindən danışılıb. Texniki missiyanın azad olunmuş ərazilərə səfəri ilə bağlı dəfələrlə müraciət etdiyi, ancaq Ermənistanın mövqeyinə görə bu ərazilərimizə missiyanın gəlməsinin mümkün olmadığı vurğulanıb. Ernesto Attona texniki missiyanın qısa zaman çərçivəsində reallaşmasında maraqlı olduğunu deyib.
Azərbaycanın 44 günlük vətən müharibəsindəki şanlı zəfərinin birinci il dönümü ilə bağlı qardaş Türkiyənin müxtəlif şəhərlərində silsilə tədbirlər davam edir. Azərbaycan səfirliyinin dəstəyi ilə bu dəfə Qarabük, Samsun və Düzcə şəhərlərinin universitetlərində konferanslar təşkil olunub. Qarabük Universitetində keçirilən konferansda şəhər rəhbərliyi, Ali Təhsil Ocağının professor müəllim, heyəti, tələbələr, siyasi partiyaların təmsilçiləri iştirak ediblər. Tədbirdə bildirilib ki, Azərbaycanın şanlı ordusu Müzəffər Ali Başkomandanın rəhbərliyi altında əsl şücaət göstərərək torpaqları erməni işğalından azad edib. Bu qələbə bütün türk dünyasının ortaq sevinci və qürurudur. Tədbir musiqi proqramı ilə davam edib. Hörmətli tamaşaçılar, bu saata bu qədər. Sağ olun, salamat qalın.